Bugün biz rəsmən müttəfiqlər olduq. Bu tarixi məqamdır. Prezident İlham Əliyev Özbəkistanlı həmkarı Şavkat Mirziyoyevlə mətbuata bəyanatında belə deyib. Dövlət başçısı müttəfiqlik münasibətlərinə dair müqavilənin iki ölkənin imzalaya biləcəyi ali səviyyəli beynəlxalq sənəd olduğunu vurğulayıb. Biz bugün Daşkənddə həqiqətən də münasibətlərimizin yeni fəslini deyil, kitabını yazırıq. Bugün iki qardaş xalq, iki müstəqil, güclü, suveren, nüfuzlu dövlət rəsmi müttəfiq oldu. Bu çox mühüm xarici siyasət addımıdır və gələcək illərdə münasibətlərimizi, həmçinin bir çox hallarda regional siyasəti müəyyən edəcək, Prezident İlham Əliyev deyib. Azərbaycan Prezidenti qeyd edib ki, bugün Mərkəzi Asiya, Cənubi Qafqaz, Xəzər regionları vahid geosiyasi ərazilərə çevrilir və regionlarımızda müsbət proseslər Özbəkistanla Azərbaycan arasında səmərəli əməkdaşlıqdan asılıdır. Dövlətimizin başçısı Özbəkistanlı həmkarı Şavkat Mirziyoyevlə danışıqlarda işğaldan azad olunmuş Xankəndi şəhərində Yüngül sənaye müəssisəsinin yaradılması layihəsini müzakirə etdiklərini bildirib. Bu, xalqlarımızın qardaşlığının və dostluğunun daha bir rəmzidir. Biz həmişə, istər işğal dövründə, istərsə də 2-ci Qarabağ müharibəsi illərində və sonra Özbək xalqının qardaş dəstəyini hiss etmişik. Mən bugün bu barədə danışmışam. Özbəkistan ilk ölkədir ki, Prezidentin təşəbbüsü ilə bizə mənəvi dəstək göstərməklə yanaşı, həm də azad olunmuş ərazilərin bərpasına kömək edib, deyə Prezident İlham Əliyev bildirib. На международной арене.